105 Hekayet. Müharibənin qızğın vaxtı idi. Əskərlərdən biri irəli atılan cəbhə dostunun qan içində yerə yıxıldığını görür. Səngərdən çıxmaq mümkün deyildi. Güllə yağış kimi yağırdı. Amma getməli idi. Başqa bir yoldaşı onun çiynindən tutub geri çəkir. Dəli olmusan? Getməyə dəyərmi? Neynəmək olar? Artıq gecdi. Öz həyatını da təhlükəyə atma. Azərbaycan radiosu. Fəqət o, əsgər yoldaşını dinləmir. Səngərdən çölə atılıb, güllə yağışı altında özünü dostuna çatdırır. Çətinliklə onu çiyninə alıb geri dönür. Birlikdə səngərə yuvarlanırlar. Amma gec idi. Dostu canını tapşırmışdı. Səngərdəki yoldaşı deyir, sənə dedim ki, getməyə dəyməz. Özünü hədər yerə təhlükəyə attın, sən də vurardılar. Gözləri dolmuş əskər, hədər deyildi, deyə cavab verir. Onun yanına çatanda hələ sağ idi. Və hıçqıraraq, həlak olmuş dostunun son sözlərini deyir. Gələcəyini bilirdim, bilirdim gələcəksən.